Salam dəyərli izləyicilərimiz. Bugünkü gün Masazır qəsəbəsinin tam girişində, birinci Araz marketinin arxasında əsas yoldan 100 metr məsafədə yerləşən belə gözəl Avropa stilli bir belə 5 otaqlı, 2 mərtəbə, 3.5 otaqda möhtəşəm bir evimiz satışa çıxıbdır. Əmimizin son tamamlanma işləri gedir. Evimizin ətraflı bəlmətdə verəcəm. Videonu sona qədər izləyin. Evlə bağlı tam məlumatı ala biləsiz. Gördüyünüz kimi geniş belə bir həyəti var. Evimizin həyətində belə xırdal tam ət işləri qalıbdı. Evimizdə 2-3 günlü iş qalıb. Evimiz tam asfalt küçədə yerləşir. Evimizin bu hissəsini necə kimi gül əkmək üçün belə böyük başdan başa yer saxlanılıbdı. Bu qırağda da 12 min ağac əkmək, gül əkmək üçün yenə yer saxlanılır. Əlavə də 5-6 maşın girməyə həyətə qalır. Evimiz hər mərtəbəsi 120 kvadratmetrdir. Və görürsünüz ki, asfalt küsədə yerləşir. Tam masanın girişindədir. Evimizdə son tamamlama işləri gedir. Və daxil olaqsa evlə ətraflı məlumat verim. Tam mülkiyyətdir. Torpağımız çıxarışı var. Nə təyirl qaydada alıqışatğa olunacaq. Evimizin hər tərəfinə fırlanmağa yer nəzərdə saxlanıbdır. Və bu hissəsi yayd otarmaq üçün bir şitka nəzərdə tutulubdur. Evimizin arxasına gedirik ki, çıxmaya rahat yeri var. Evin arxasından da həyətə çıxmaq üçün evin arxasında qapısı var. Əlavə köməkçi otağı var. Kombi aparatlarını da yığmaq üçün Bə belə bir yer nəzərdə tutulubdur evimizin bu hissəsi də yenə gördüyünüz kimi genişdir. Eviniz çox dəyərli bir evdir. Doğrudan da e, evi həqiqətən dəyərli bir evdir. Evimiz 3 dənə monolitten ibarətdir. 1-ci mərtəbədə monolit betondur. İçində birin arası manaq betondur və kirişin alt tərəfə də yenə manaq betondur. 3 dənə manaq betonla tikilmiş çox möhkəm keyfiyyətli bir evdir. Görürsünüz kimi çöl qapısı belə gözəl. Səif qapısıdır. Və gördüyünüz kimi şövaləli, işıqlı, çox gözəl fikirləşmiş, düşünülmüş bir. 1-ci mərtəbə tam istifadə oldu. Görürsünüz kimi geniş belə bir xolu var əjdəş kimi belə bir bu piləkənimiz manat beton düşdü, mərmərlə yığılıbdır. Bu hissəsi mətbəximizdir. Genişli mətbəxi də, amma gödəş kimi belə geniş bir mətbəxi var. Evimiz doğrudan da dəyərli bir evdir, çox gözəl bir yerdə də yerləşir. Daimə qaz, su, işıq ola bilər ələzdədir. Bütün kommunal xidmətlər varımızdır. Evimizin Demirəci bütün işləri qotarıb, bir də həyətdə xırda işləri qalıbdı. Bax, bu da bizim qonaq otağımızdır. Ha görədiz ki belə işıqlı, böyük pəncərə yığılıbdı. Qeyri-adi bir suxuqda tikilən bir evimizdir. Evimizin doğrun həyəti çox genişdir. Yuxarı mərtəbələri göstərəcəm, nəzərə salacağam ki, bu belə bir dəyərli evimiz var. Və birinci mərtəbədə əlavə də bir yataq otağımız var. Əlavə bütün evlərim avtomatik. Hər otağın, hər mərtəbənin özün avtomatik işıqlar qulçotelləri var. Bu bir aşağı mərtəbədə bir yataq otağıdır. Təxminən 12-13 kvadrat belə bir. Bu da yenə öz həyətinə baxır. Bütün pəncərələr bir həyətinə baxır. Bu belə gözəl bir evimizdir. 1-ci mərtəbədə olundu. Hamı otağını təqdim edəcəm sizə. Bu geniş belə bir hamı otağımız var. Çox zövqlü yığılmış və bu hissə piləkənin altıdır və burdan da evin arxasına, yəni həyətə çıxmaq üçün görə əlavə qapısı var. Yəni kombi aparatlarına yana yəni, evin arxasından çıxmaq üçün belə bir qapı qoyulubdur. Bu da gördüyünüz kimi kalestemiyə yılmış kombi qətləridir, bütün mərkəzi istilik sistemidir, hamısı birinci mərtəbədə tam. Bu bizim koridorumuzun görünüşüdür. Bu isə ikinci mərtəbə qalxan pilləkənimizdir. Qeyd elədim kimi monolitnə tökülübdür, üstü mərmərdir. Bu hissəsi də pilləkənə işıq düşən deyə pəncərəsidir. Belə gözəl zövqlü səliqəli bir evdir. Hər mərtəbə 120 kvadrat ölçüsündə olan evimizdir. Burada görəsiniz ikinci mərtəbədə geniş bir xolu var. Gördüz ki. 1-ci, 2-ci mərtəbədə olan yataq otağımız, gördüz ki, çox genişdir. Təxminən 16,7 kvadrat olar. Belə ölçüdədir. Və gördüz ki, hər tərəfdə pəncərəsi, işıqlıdır, qarşısında heç bir maneə kəsmir. Bu isə yuxarı mərtəbədə ən böyük yataq otağımızdır göz dişim. Bu da yenə həyətinə baxırıq. Çox zövqlü təmir olunmuş bir evdir. Gözəllə de bir dizayna malikdir. Evimizin göz dişim həyətinin necədirsə. Bayrama görə saxlanıldı. Ustalar tamətin maksimum 2-3 gün həyətdə iş qaldı. Bu bizim balkonumuzdur. Yaxınlıq 8-10 kvadrat yaxın, yaxın elmiş gözəl balkonu var. He, evimizin görkəmidir. Masanın tam girişində 1-ci Araz marketin arxasına düşür. Çox gözəl bir yerdədir. Marsrut 2-3 dənə marsrut xəttinə yaxındır, mağazinlərə yaxındır. Bütün e, hər tərəfə çıxışa, girişə rahat bir yerdə olan evimizdir. Gördüyünüz kimi bizim həyətimizdir. Bu bizim evimizin balkonudur. Bu isə yəni qeyd etdiyim kimi monolit betondur. 3 dənə monolit beton limizdir. Bu ikinci mərtəbədə bu üçüncü yataq otağımız. Ümumiyyətlə 5 otaqlı evdir. Gedişimiz də çox geniş, səliqəli belə bir evimizdir. Evlə yerli də tanış olmaq istəsəz əlaqə saxlayıb gəlir yerdə tanış ola bilərsiniz. Evimizin qiyməti 150 min manatdan başlayır real alojiya xüsusiyyətləri var. E, hamam otağımız tam hazırdır. Sadəcə quşlar əşyalarını isə yığıbdı ya. Qapını bağlayıblar. Buna görə sizə ikinci mərtəbənin hamamını təqdim eləmirəm. Gördünüz ki, hamam otağ da çox genişdir. Yəni ikinci mərtəbənin hamam otağı da, yəni çox genişdir. Birinci də böyükdür, ikidə. Qeyd edirəm ki, yəni evimizin yeri, məsasın girişindədir. Çox gözəl 5 otağlı, 3 manolit olan hər mərtəbəsi 120 kvadratdan buyurun bir evimizdir. Əlbəttə də nə sualınız olarsa zəng edib ətraflı məlumat ala bilərsiniz. Buyurun, zəngləyəcəyiz görsürük. Diqqətinizə görə təşəkkür edirəm.